Bir nəfər alim vardı, övliya idi da, evə gəlmişdi, o həddə idi də, ruhuna bax, indi bunu süz eləməyin, bizə aidiyyatı yoxdur, evə gəlmişdi, gec gəlmişdi, axşam vaxtı, gəlib qapını döyüb həyat yoldaşını narahat eləmək istəmirdi. Qapını döyüb həyat yoldaşını narahat eləmək istəmədi ki, indi bunun hər ədəbinin dərəcələri var da, bu daha zirvələrdədir. Qapını döymədi, deyir, oturdu, deyir, yanında qapının ağzında, gecə həyat yoldaşının yuxusuna Həzrət İmam Zaman deyir, daxil olmuşdu və demişdi ki, həyat yoldaşın dayanıb qapının ağzına, get qapını aç ki. Bu mən bir yerdə danışırdım, dostlardan biri gördüm, getdi belə fikrə. Bu da belə eləmək istəyirdi ki, öz aləmində. Dedim, qardaş, bu sənlikdir, nə evdəkilərin yuxusuna İmam Zaman girəcək, nə də ki, sən səhərə qədər qalacaqsan burada qapıda, ondan sonra da səhər evdəkilərlə ilacıq çıxacaqsan, hirsindən də aləm vuracaqsan bir-birinə, sən git qapı döy, keç git içəri də, yəni böyük şeylərdir. O, biz hələ xırda məsələlərdən çıxaq.